Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Sosial şəbəkələrdə Neftçala rayon icra hakimiyyətinin başçısı Mirhədən Seyidovun döyüldüyü haqda xəbərlər dolaşır. Yayılan məlumatda iddia edilir ki, rayonun Banka qəsəbəsində vətəndaşlarla səyyar görüşə qatılan Zaur adlı kənd sakini icra başçısı Mirhəsən Seyidova biz acından öldürür, siz fotosesiya etməklə məşğul olursunuz deyib. Daha sonra isə onun başçını vurduğu bildirilir. Sfera az məlumatı dəqiqləşdirmək üçün Neftçala rayon icra hakimiyyəti ilə əlaqə yaradıb, dövlət qurumu yayılan məlumatları təsdiqləməyib, elə bir şey yoxdur, hazırda hamı tədbirdə deyə icra hakimiyyətinin əməkdaşı bildirib. Qeyd edək ki, 2020-ci il 5 mart tarixindən etibarən Mirhəsən Mirheydəroğlu Seyidov Neftçala rayon icra hakimiyyətinin başçısı kimi fəaliyyət göstərir.